Ucar rayonunda əkin sahələrinin suvarma suyu ilə təminatını yaxşılaşdırmaq məqsədi ilə suvarma kanalları lildən təmizlənib. Ucar rayon suvarma sistemləri idarəsinin baş mühəndisi Nizami Məmmədovun sözlərinə görə 1 milyon 22 min kub metr ərazidə lildən təmizlənmə işlər aparılıb. Eyni zamanda 320 kilometr məsafədə torpaq bərkitmə və qazma işləri görülüb. Ötən il 1350 metr məsafədə beton kanallar əsaslı təmir edilib. Nasos stansiyalarının və 120 ədəd hidrotexniki qurğunun təmirinə ümumilikdə 187 min manat vəsait xərclənib. Yay aylarında, quraqlıq dövrlərində su təminatını yaxşılaşdırmaq məqsədi ilə 7 nasos stansiyası xidmət edir ki, bunlardan 6-sı dizel nasos stansiyalardır, biri elektrik nasos stansiyalardır. Bugünlərim elektrik nasos stansiyasında əsasən 2 agregatdır. Dizel nasos stansiyaları ilə elektrik nasos stansiyalarının suvardığı sahə 4100 hektar əraziyə xidmət edir. Baş mühəndis onu da bildirir ki, yarana biləcək su çatışmazlığının aradan qaldırılması üçün əlavə yeni nasos stansiyaları da tikilərək istifadəyə veriləcək. Hal-hazırda 2016-cı ildə məqsədimiz odur ki, 2016-cı quraq yay aylarında əhalinin su təminatını daha da yaxşılaşdırmaq məqsədi ilə daha bir-iki yerdə nəzərdə tutmuşuq ki, nasos stansiyaları quraşdıraq. Bildirək ki, hazırda rayonda sahələrin suvarılmasında Türyançay, Göyçay çayları və Şirvan kanalında quraşdırılan 7 nasos stansiyasından istifadə edilir. Elnar İbrahimova, Elçin Baxşalızadə, Sənan Səlimov, Ucar.